Salam değerli izleyicilerimiz, hamınızı yeni bir günde salamlayırıq. Bugün size mühteşem bir mənzili təqdim edəcəyik. Mənzilimiz qanuni 4 otaqlı 155 kvadrat ümumi sahəyə malikdir. Mənzilimiz İnşaatçılar metrosunun düz üzərində yerləşir. Mənzildə gördüyünüz bütün mebel, texnika və avadanlıqlar hamısı mənzildə qalacaqdır. Mənzil ev sahibi özü üçün təmir edib, bir müddət yaşayıb və köçmək səbəbi ilə bütün əşya və texnikalar ilə birlikdə təcili olaraq dəyərindən qat-qat ucuz qiymətə satışa təklif olunur. Mənzilin təmiri zamanı bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur. Bunu siz mənzilə baxanda əyani şəkildə görəcəksiniz. Mənzilin qonaq otağındayıq. Mənzilimizin ümumi sahəsi 155 kvadrat sahəyə malikdir. Qanuni 4 otaqdan ibarətdir və mənzilin proyekti də ideal proyektə sahibdir. Yəni, tam yel çəkər proyektə malikdir. Mənzilin qonaq otağından, yataq otağından və mətbəxindən eyvana çıxışı var. Mənzilimiz İnşaatçılar metrosunun yanında, məhsul stadionunun düz yanında yerləşməkdədir. Qonaq otağını sizlərə təqdim elədik, əziz izləyicilərimiz. Gördüyümüz kimi burada lazım olan bütün avadanlıqlar və mebel dəsti tam olaraq qurulmuş şəkildədir. Hündürlük çox gözəldir, döşəmə parketdir otaqlarımızda. Geniş dəhliz koridor hissəmizdə mövcuddur. Gördüyümüz kimi bütün otaqlarımızın qapısı koridor hissəyə açılmaqdadır. Qonaq otağını təqdim elədik. Burada mənzilimizin giriş hissəsi yerləşir. Giriş hissədən mənzilə daxil oluruq. Giriş qapıdan. Girişdə solda belə bir qardrop hissəmizdə mövcuddur. Və girən kimi solda ilk öncə bizi mənzilin geniş və işıqlı mətbəxi qarşılayır. Əziz izləyicilərimiz, mətbəximiz də çox genişdir. Yəni, 4 otaqlı bir mənzil üçün normal geniş ölçüyə malik bir mətbəximiz var. Yəni, mətbəximizdə stolumuz, divanımız rahatlıqla yerləşdirilib və pəncərlər tam vitraj pəncərədir və mətbəximizdən də eyvanımıza çıxışımız vardır. Mətbəximizi görürsünüz, əziz izləyicilərimiz. Mənzilimiz İnşaatçılar metrosuna 1 dəqiqəlik piyada məsafəsində 18 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşməkdədir. Orta mənzildir. Uqlavaya düşmür, təmir zamanı keyfiyyətli və bahalı materiallardan istifadə olunub və dəyərindən qat-qat ucuz qiymətə satılır. Xahiş olunur videonun sona qədər izləməyi, kanalımıza abunə olub videomuzu da bəyənməyi unutmayın. Mən videonun sonunda qiymət haqqında da məlumat verəcəm. Burada isə mənzilin birinci yataq otağı yerləşir. Buranı da ev sahibi kiçik bir qonaq otağı kimi edib. Bu otağımızdan da eyvanımıza çıxışımız var. Mənzilin geniş, işıqlı otaqları var və həmin otaqlardan da eyvanımıza çıxışımız mövcuddur. Burada isə mənzilimizin ikinci yataq otağı yerləşməkdədir. Mənzilin 155 kvadrat ümumi sahəyə malikdir. Gördüyümüz ki, bütün otaqlarımız genişdir. Gördüyümüz bu əşyaların hamısı mənzildə qalacaq, əziz izləyicilərimiz. Yəni, mənzildə nə görürsünüzsə, bir dənə çöp belə yəni mənzildən çıxarılmayacaq. Yəni, evdə nə görürsünüzsə, hər şey qiymətə daxildir. Qiymət çox münasibdir. Yəni, bu ərazidə, bu binada, belə bir kvadrat, 4 otaqlı mənzil, yəni çox münasib qiymətə təklif olunmaqdadır. İkinci yataq otağımızı da sizlərə təqdim edədik. Mənzil yelçəkərdir, gördüyümüz kimi həm binanın həyətinə, həm də yol istiqamətinə baxışı var. İndi isə sizə sonuncu olan uşaq yataq otağını təqdim edəcək və bu otağımızdan da eyvanımıza çıxışımız var, əziz izləyicilərimiz. Yəni, gördüyümüz kimi mənzilin demək olar ki, bütün otaqlarından eyvana çıxış var. Bu da gözəl proyektin nümunəsidir. Mənzil haqqında ümumi məlumat verə-verə ən sonda sizə sanitar qovşaqlarını da təqdim edəcək, əziz izləyicilərimiz. Mənzilimiz İnşaatçılar metrosunun düz üstündə, məhsul stadionunun yanında 18 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir.
155 kvadrat ümumi sahəyə malikdir və qanuni 4 otaqdan ibarətdir. Mənzili sənədi kupça çıxarışdır. Notarial qaydada birbaşa alqı-sat etmək mümkündür. Mənzilin başlanğıc olaraq qiyməti 270 min manatdır və bütün əşya və texnikalar ilə birlikdə satılır. Real alıcı ilə danışıq yolları olacaqdır. Real alıcıya, yəni endirim mümkündür. Buyurun, sağ olun, növbəti çəkilişlərdə və mənzillərdə görüşənədək. İndi isə sanitar qovşaqlarını təqdim edirik.